Now you have Ireland and Great Britain the Republic standing together against a murderous dictator. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden sonuncu mətbuat konfransındakı çıxışı zamanı Rusiya prezidenti Vladimir Putini qanlı diktator və əsl başkəsən adlandırıb. Çıxışdan olan hissəni sizə təqdim edirik. Now you have Ireland and Great Britain the Republic standing together against a murderous dictator, a pure thug who is waging an immoral war against the people of Ukraine.